Hamınıza salamlar dostlar. Bugün sizlerle beraber Nuls Brawl oynuyoruz. Neçə gündür nə Brawl Stars oynayıram, nə Nuls Brawl oynayıram. Ona görə videosunu atım dedim. Ayda səsləri batırmaq yaddan çıxdı. Oyun qutarsın, gedib səsini bağlayacağım. Dostlar, burada adamlar çox güclü olur. Mənim bu arada həqiqi hesabımda da Leon çıxdı. Gəlin görüm bura. Dostlar, bu arada abunə olub like atmağı unutmayın. Axırıncı videoma göstərdiyiniz dəstəklərə görə hamınıza çox təşəkkür edirəm. 14 min neçə abunə gəlmişdi, 40 neçə abunəyəm. Hamınıza çox təşəkkür edirəm. Bismillah. Bunun yerə çıxılan spreyindən daha çox xoşum gəlir. Leon'un özüdür. Bismillah. O tərəfdən çıxdı. Leon. Leon nerede? Güclüdülər dostlar. Hamısı öldüm. Öldüm. Neçə kupa? Neçə 0. Ayda. 0 kupa. Dostlar, güya bugün kupa kasacaqdım. O da oyunun tez səslərini bağlayayım. İşte oyunun səsləri getdi. İndi nə ilə oynasam görəsən, nə ilə oynayım? Məncə Amberlə oynayım da bir dəfə. Bir dəfə oynayım Amberlə. Amma bunun Amber'in kostyumu heç xoşuma gəlmir. Bu ola bilər əslində. Amma yox, beləsinə daha qəşəngdir deyəcəkdim. Yox, yox, belə daha qəşəngdir. Belə daha qəşəngdir. Buradakı şeyləri mən götürürəm. O birisilərin heç birini götürmürəm. Bir dənə bunları götürürəm. Günəş şöhrəti birdir. Videoya başlamamış eləmişdim o birisilərdən. Keşke qısa oyunda da Amber'im olsa. Amber çox güclüdür. Görürsən təzə gələn karakterə nə oldu? Gör onun həqiqi işarəsi nədir? Oy. Çox qəşəng oldu. Kostyum açıldı. Bu nə kostyumudur? Aa, məndə bunun Brawl Stars'da həqiqi kostyumu var. Elə bu karakterin özü də var, bu da var. Oy, nə də şansdır la. Şans peşimi buraxmır. Dostlar, indi Amber seçmişdik. Tək hesablaşmada Amberlə girim görüm nə edə bilirik. Oyun bu arada elə bil həqiqi Brawl Stars'dan daha tez açılır. Dostlar, dostum zəng elədiyini videoyu indi yandırdım. Dərslərin yerini soruşurdu. Onu da görüm elə. Elə bil dərsə gəlmir. Bismillah. Görürüm Allah. Aa, 2 nəfər qalmışıq bununla mən. Hesablaşma deyə heç xəbərim yoxdur. Səsi bağlamışam axı hamısını ona görə. Gəl, gəl. Sinirlənmə möcüzə atır. Mən də belə deyim ki, qoy sinirlənməsin. Bismillah. Bax indi. Atdı bu tərəfə. Vse. Aa, 2 nəfər qalmışıq. %100 kupa verəcək. Hoppa, 630-dan getdi. Məndə baş getdi, bədən qaldı. Bu Amber də qəşəngdir. Ye, Allah belanı. Allah belanı. Amma gülləni boş-boşuna xərcləyəndə gülləni heç vaxt boş-boşuna xərcləmək istəmərəm. O, yuxarıda 2 dənə yük var. Yuxarıda 2 dənə yük var. Götürməyə getsəm bu mənə arxadan vurur. Həm də yaşıl şey də mənə öldürə bilər. Nə diyor oğlum? Gəl görmə bura. Dostlar, bu arada həqiqətən abunə olub like atmağı unutmayın, unutmayın, unutmayın. Bu arada mənim kanalıma getdim, baxdım 9000 neçə adam baxır. Öldüm ya mən, öldüm. Hə. Şey eləyəmədik. Çıxardanmadıq. 85 kupa. Oy dədə, nə qəşəng. 85 də yaxşıdır. 85 yəni pis deyil. Kenji'ni seçirəm. Bu oyunda ən çox xoşladığım şeylərdən biri də oyunçulardan biri elə Kenji'nin özüdür. Kenji mənə bir ayrı gəlir. Elə bil bu dəqiqə mənim bir dənə Kenji'm olsun, bütün dünyanı yıxaram. Ona görə Kenji mənə görə həmişə özəldir. Ona görə Kenji ilə oynayacağım. Kaş həqiqi Roblox, həqiqi Roblox nə idi? Tövbə estağfurullah. Həqiqi Brawl Stars'da da ondan olardı kaş ki. Kenji açılardı. Axırıncı dəfə Leon açmışdım həqiqətdə. Həqiqətinin mən videosunu çəkmirəm, amma çox qəşəng oynamışam da, yəni inana bilərsiniz. 6000 neçə kupaydım axırıncı dəfə. Oy da bunun gülləsi zad da qəşəngdir. Oy da bu kostyumla heç oynamamışam. Özü bu Mortis kimi deyə qabağa var. Allahu Ekber. Bax bu Lumi də var məndə həqiqi. Lumi də var bu. Bu mənim qabağımda olan. Allahu Ekber. Aa, bu mənə biraz sıxıntı yaradacaq. Sıxıntı yaradacaq. Hələ 10 nəfərik. Bir dəfə də belə vurum. Qabağa gedim. Oy da bunun emojiləri də qəşəngdir. Oy da hə. Aa, orada Edgar var. Ne diyor oğlum? Bax o birisi çalılıqdadır. Bax o birisi çalılıqda. Bax indi 2 dəqiqə sonra çıxdıq. Hoppa. Bax bax gördünüz. Bax burada. Amma hamısı güclüdür. Hayda şaş çəkisi. Brawl Stars'da da elə şeylərim olardı mənim. Aa, enayi. Ha bunun heç bir aksesuarı zadı da yoxdur. Bismillah. İndi girdilər bir-birlərinə. Kutuma kutu, süperlana, kutuma kutu. Bax o otluqdadır. Onu öldürmək lazımdır. Aa, 3 nəfər qalmışıq. Lumi aşağıdadır. Aha. Gəldi. Bismillah, saldır, saldır. Saldır! Allah belanı. Güya elə bildim dostu. Dost olmuşduq axı biz. Niyə məni öldürdün? Oy 85 kupa yaxşıdır. Yaxşıdır, yaxşıdır. 85 kupa. Dostlar, indi mən bundan birazdan videonu qurtarıb çıxandan sonra bunu YouTube'da paylaşıp gedib normal Brawl Stars'ın videosunu çəkəcəm. Oradan görərsiniz yəni mənim karakterlərimi. Dostlar, bu arada geçə videolara heç baxmırsınız, ancaq shortslara abunə olursunuz. Shortslar belə mənə yetir. Amma abunə olsanız çox məqbulə keçər. Uy da min. Yəni indi çox youtuberin elədiyini eləyəcəm. Like atanın və abunə olan bu qədər belə hesabı olsun. Amin. İnşallah da belə olar oyda. Həqiqi hesabımda bunlar olsa, özü də bu qədər elması olsa, promoy gedərəm də. Ürəyimdən gedərəm özü də. Ürəkdən promoy. Getdim mi gəliş yoxdur. Bundan da var mənim həqiqi hesabımda, amma kostyumu yoxdur. Bax bundan var, bundan var, bundan var. Ondan sonra bu var, Lumi. Ondan sonra Melodiya var. Bu var. Ondan sonra hansı var? Bax Tara var. Taranın bax elə bu kostyumudur. Bu kostyumu da var məndə. Budur, Mortis kaşlı olardı, amma yoxdur. Bundan da var. Bunun özündən də var, amma kostyumsüzdür. Bundan da var. Özü bu kostyumdan eynidir. Edgar var. Amma başqa kostyumdur. Budur. Kostyumu budur. Ondan sonra Bibi var. Bibi amma bu değil. Burada bir dənə lollipoplu Bibi var. Bax bu. 29! 29-a çıxıb mən. Efsanevi şey açmışdım. Onun içindən çıxıb bu kostyum. 29-luq şey gəlib mənə. Ayda. Bədbəxtçilikdir. Başqa hansı var idi məndə? Bir də Ems var, Bo var, Cus var. Bu var, bu var, bu var. Bu var. Bu nədir? Kutunun içindən çıxır, qorxdum. Rico var. 8 bit var. Bu var. Dinamika var. Buradan yuxarısı hamısı var. 97 dənə karakter oydu. Çox zordur da. Adam bir dənə belə hesabı olsun. Özü də həqiqi ha. Elə belə də yox. Buna kostyum almamışam. Chester görürsən nətər oyunçudur. Bundan mən də əvvəl açmışdım. İndi açmışam bunun kostyumunu, amma Chester'ın özü yoxdur. Amma başqa hesabı idi. Bundan bir dənə Sandy ilə oynayaq. Sandy'yə görə indi nə qədər elmas. Mənzili də uzun da ha. Uzun yazılıb. Mənzili. Hiper şarjdan zaten nəsə bir şey alaq. Can doldurmaq %100 lazımlı şeylərdəndir. Sürətli qaçmaq da lazımlıdır adamlardan qaçmağa. Bu da ən çox canlı şeylərdən götürürüm. Götürürəm. Burada da məncə kalkan olsun da, kalkan. Məncə kalkan yaxşıdır. Məncə bunun hamısından alım. Hansı gələr, gələr. O beni heç əlaqədar etməz. Bunun hamısını aça bilirəm mən. Bunun hamısını aça bilsəm. Qəşəng olar deyəcəkdim, aça bilirəm. O iz bir aça bilirəm. Nə yaxşı. Bunlardan oh, lambır lambır. Aa, всё. Bunun hamısını açdıq. Hiper şarjı açdıq. Promoy karakteri fulllədik. Sənləri fulllədim. İndi bunun da bir dənə qəşəng bir dənə kostyum. Bunun ən çox xoşuma gələn kostyumu elə budur. Kabus səndi. Bunu aldım, getdi. Bunda məndən əvvəllər var idi. İndiki hesabımda yoxdur bu səndi. Neyse, mən kupamı kasacaydım. Nə eləyəcəkdim, onu tez bazar eləyim. Səndi ilə özü tək hesablaşma. Yəni boş şeylər deyil. Özünə qədər güclülər gəlir. Bu mod hələ o birisində qalıb. Bismillah. Başlayırıq. Günəş şöhrət. Günəş şöhrəti. Də, Krov. Ayda Krovdan zəhləm gedir. Hə, dost olur, hə. Yer mi lan dodo çocuğu? Gördünüz? Aa, dondurdu onu. Gəl lan buraya. Mənim onsuz yükümü də götürdü. Uyda geri qəşəng. Ay, bunun spreylərindən xoşum gəlir. Bu yerə çəkirlər. Bir də bu elmas. Of, elmas da yaxşıdır. Nə səndən şeyindən ataq. 1000 zat vurur ha, yəni yaxşı vurur. Aa, tez düş. Hop. Ben kaçar. Allah belanı. Hayır, üstüme çekti. Üstüme çekti, öldüm. Neçə şey gəlir? Neçə? 0. Bu nə la? Neyse, bir dəfə gən oynayayım bundan. Bir dəfə gən oynayayım. İnşallah ölmərəm. Aa, səndə də qəşəng imiş. 1000 zat vurur. Yəni idarə edər. O qədər də güclü deyil, amma idarə edər. Bismillah. Getdik. Aksesuar basacaydım. O da vazgeçtim. Aa, aşağıda tuzat var. Şeye düşdük. Kurtlar sofrasına. Allahu Ekber. Allahu Ekber. Qaçdım. Qaça bilmədim, daha doğrusu qaçdım. Deyə bilərəm. Amma tam qaçmadım. Söz verdim kendime. Gel lan buraya. Gel lan buraya. Aa, aksesuarım dolmayıb. Aksesuarım dolmayıb. Aksesuarımı basıb şey eləyərdim mən buna. Girəcəkdim güya. Də. Orada değil. Yaman mənzil uzundur kardeşim. Yaman. Yazılmışdı ki, bayaq mənzil uzun. Yaman uzundur. Uy, bismillah. Kit. Allahu Ekber. İkisini de ben öldürdüm. Söz verdim kendime. Ağlamak yok diye. YouTube'dan 100% kimse ya abone oldu ya yorum attı ya öldüm. Ya da öldüm. Bismillah, neçə kupa? 300, 30, 300 neydi la? 30. Bu hədiyələri də götürək, videomuzu qutaraq gedim bunu YouTube'da paylaşım, gedim təzədən yenə çəkim. Amma nə olsun, yox, normal Brawl Stars. Ondan sonra bunu açdıq. Elmas götürürəm, heç aşıb. Hər alışqanlıq olub. Həqiqi oyunda heç bu qədər elmasım olmaz. Oyuna pul belə vursaz, həqiqi oyunda bu qədər elmasınız olmaq imkansızdır. Çünki çoxdur. Oy, Söndürün gəlişinə bax. Hə. PUBG-dəki şeyin gəlişinə oxşadı. Bir dənə X-Suite var idi. Ankaydı mı, nə idi, elə bir şey. Onun gəlişinə oxşadı. Neyse dostlar, sağ olun. Bağlanışı sən deyinə eləmək istəmirəm əslində. Kenji ilə eləmək istəyirəm, amma kostyumsuz. Sağ olun dostlar. Like atıp abone olmağı unutmayın. Buna bax. Baxın da mən neyniyim bu Kenji'ni çox istəməkdən ötürü. Neyse. Sağ olun dostlar. Salamat qalın. Arkadaşlar, heç kim yoxdur. Yox. Sağ olun, salamat qalın dostlar. Videoya like atıp abone olmaq yadınızdan çıxmasın. Sağ olun, salamat qalın.